Bəzən indi məsəl burada dediyimi deyirlər tarix. Milli məsələ bu məsələni deyir. Axı mən burada deyirəm, o milli məsələ demirəm. Və mən həm də insanam. Mən mənəviyyatımızın, əxlaqımızın, təlim, tərbiyənin, ədəb, ərkanın keşiyində durmalıyam. Bir vətəndaşıq axı. Mən indi heç danışmıyorum. Niyə bu sözü dedi? Niyə filan elədi? Amma deyirik ki, baxmayaraq mən niyə görə? Mən xalqıma inanıram, Bətirəxan. Bilirəm ki, xalqımın çoxluğu mənimlə həmrəkdir. Hətta o pis yola düşənlərin bəziləri də anlayır ki, pis yola düşür. Onları çəkindirək, onların valideynlərinə müraciət eləyək. Məktəblər, tədris müəssisələri, hər cəhətdən. Dediyim, istəyir narkomaniya olsun, istəyir o geyim məsələsi olsun. Millət özünü itirməsin, itirməsin. Bizim, yenə həmişə deyirəm, biz Azərbaycanlıyıq. Nə deməkdir Azərbaycanlı? Azərbaycanlı o deməkdir ki, bizdə Qafqaz qüruru var, bizdə Türk mənliyi var, bizdə İslam mənəviyyatı var. Bunların hamısının cəmidir Azərbaycancı, o Azərbaycanlı olmaq. Bu Azərbaycanın özünü itirməyə haqqı yoxdur. Baxın, bizim xanım xatınlarımız olub, tarixdə olub, yaşayış olub, analarımız, bacılarımız olub. Niyə itirir ki? Niyə görə biz ancaq? Bir baxırsan çöldə, ya ərəb kimi geyinir, ya fransız kimi geyinir, ya nə bilim mən ingilis kimi geyinir, amerikalı kimi geyinir, onun kimi davranır, onun dillərini götürür, hər yanda onların dillərində yazırlar, pozurlar, nə bilim danışırlar, onların mənəviyyatı, onların əxlaqı təbliğ olur. Bə mən Azərbaycanım anı? Ha mənim Azərbaycanım? Bu Azərbaycanı qoruyaq, eləyək. İndi şükür Allaha dövlətimiz var. Mən ona görə deyirəm ki, elə şeylər var ki, mədəniyyət sahəsində və yaxud bu ədəb, ərkan, əxlaq sahəsində dövlət öz əlinə almalıdır. Misal, deyək ki, Elm və Təhsil Naziri, direktiv, sərəncam verməlidir ki, qadağan olunsun təhsil müəssisələrində ədəb, ərkansız geyinmək, qoyulsun və yaxud başqa sahələrdə elə var dövlət əlinə almalıdır. Dövlət güclü surətdə mədəniyyətimizi təbliğ eləməlidir. Əsl mədəniyyətimizi, xalqımızı o cür təbliğ eləməli, güclü maarifləndirici sistemimiz olmalıdır. Mən belə düşünürəm.